Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerika'nın Abrams tanklarının Ukrayna'ya təhvil verilmesi Rusya Federasiyasına karşı açık aşkar təxribatdır. Oxu24.com Rusya medyasına istinadən xəbər verir ki, bunu Rusiyanın ABŞ-dakı səfiri Anatoli Antonov bildirib. Antonov'un sözlerine göre NATO'nun diğer texnikası kimi Amerika tankları da Rusya silahlı kuvvetleri tarafından məhv ediləcək. Şübhə yoxdur ki, M1 Abrams'ın Kiyev'e təhvil verilməsinə dair qərar qəbul olunarsa, NATO texnikasının bütün diğer nümunələri məhv edildiyi kimi Amerika tankları da bizim hərbiçilər tarafından məhv ediləcək, deyə Antonov bildirib. Səfir Amerikalıların müttəfiqlərə hərbi yardımlarını daim yüksəltdiyini qeyd edərək, ABŞ-ın məqsəd yönlü şəkildə Rusiyaya strateji məğlubiyyət vurmağa çalışdığına işarə edib. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden'in yanvarın 25-i çərşənbə günü Abrams tanklarının Kiyevə çatdırılmasını elan edəcəyi gözlənilir. Bu tankların Ukraynaya göndərilməsi Almanya'nın Leopard tanklarının Kiyev'e taşınmasının karşısını almağa hazır olduğu şərtdir. Kütləvi informasiya vasitələrinin məlumatına görə 12 ölkə Ukraynaya 100 Leopard 2 tank verməyə hazırdır.